Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyasının sabiq rəisi Rasim Həsənov saxlanılıb. Qafqazinfonun əldə etdiyi məlumata görə Rasim Həsənov korrupsiya cinayətlərində ittiham olunur. Hazırda sərəncamda olan tibb xidməti mayoru Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən tutulub. Məlumata görə ona Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham elan edilib. APA'nın yaydığı məlumata görə Rasim Həsənov barəsində qətimkan tədbirinin seçilməsi üçün məhkəməyə təqdimat verilib. Təqdimata Bakı Hərbi Məhkəməsində baxılıb. Məhkəmənin qərarı ilə Rasim Həsənov barəsində 2 ay 19 gün müddətinə həbs qətimkan tədbiri seçilib. Məlumata görə Rasim Həsənov Cinayət Məcəlləsinin 311.3.2, yəni rüşvət alma təkrar törədilikdə, 311.3.3, yəni rüşvət alma külli miqdarda törədilikdə, 313-cü vəzifə saxtakarlığı, 341.2.3, yəni vəzifə səlahiyyətlərindən sui-istifadə və ya vəzifə səlahiyyətlərini aşma ağır nəticələrə səbəb olduqda maddələri ilə ittiham olunur.